Saatlı və Salyan rayonlarının polis şöbələrinə yeni rəis təyinatları olub. APA-nın məlumatına görə, Daxili İşlər Naziri Ramil Subovun müvafiq əmri ilə Saatlı rayon polis şöbəsinin rəisi Cəbrail Vəliyev, Salyan rayon polis şöbəsinə, Gəncə şəhəri Kəpəz rayon polis şöbəsinin rəisi Azər Tağıyev isə Saatlı rayon polis şöbəsinə rəis təyin edilib. Qafqazın fonunun əldə etdiyi məlumata görə, Daxili İşlər Naziri Ramil Subov Salyanda baş verən dəhşətli cinayətdən sonra rayonun rəisi Təhmasib İbrahimov vəzifəsindən azad edib. Nazir rayonda baş verən dəhşətli cinayətin illərlə gizli qalmasını rəisə bağışlamayıb. Belə ki, dekabrın əvvəlində Xəzər TV-də yayımlanan Xoşqədəm Hidayət qızının səni axtarıram verilişindən sonra Mehbara Əliyevanın 4 qızı İradə, Rəqibə, Sevda və Ümidə ilə birlikdə ailə başçısı Fərhad Əliyev tərəfindən 3 il əvvəl qətlə yetirildiyi ortaya çıxmışdı. Məlum hadisədən sonra ata oğlu ilə həbs olunub, sözgədən olay ictimaiyyətdə geniş müzakirələrə səbəb olmuşdu. Qeyd edək ki, Təhmasib İbrahimov 2015-ci ildə Suraxanıdan Salyana rəis göndərilmişdi.